İlk dəfədir ki, mən özüm də etiraf edirəm ki, çaşbaşam. Əməkdar artist Nahidə Orucova evindən uğurluq eləyən şəxsin adını açıqladı. Onun jurnalist Şəfəq Ağacan olduğunu deyən aktrisaya qarşı tərəfdən cavab gələcəyimi? Əməkdaşlarımız və vəkilimiz Mamaylı kəndindən hansı vacib faktlarla geri döndülər? Onları kənardan izləyib yenidən mesaj yazan şəxs kənddə idi mi? Biz hamımız mat qalmışıq. Təsir dairəsi sabah saat 15-də Xəzərdə.